aydın olsun değerli mətbəx sevərlər. Bugün yine yeni efir ile Mənzulə karşınızdayam. Görüntüsü göz oxşayan, qəşəng bir peçeniya resepti verəcəm. Uşaqların, böyüklərin, hamınızın sevəcəyi burger köftəsi. Bütün bunlar birazdan Space'de. Gününüz aydın olsun, değerli mətbəx sevərlər. Bugün yenə yeni efir ilə Mənzulə qarşınızdayam ki, sizə gözəl yeməklər bişirim, maraqlı reseplər paylaşım. Siz də efirimizin sonuna qədər maraqla bizi izləyəsiniz. Bugün yenə əla reseplər seçmişəm. 2 ədəd resept hazırlayacağım verilişimizin birinci və ikinci hissəsində. Birinci hissədə sizin üçün çox rahat, sadə, yumuşaq, görüntüsü göz oxşayan, qəşəng bir peçeniya resepti verəcəm. Və bu peçeniya resepti çox sadə şəkildə hazır marketlərdə satılan pudingdən hazırlanır. Puding tozu burada var bizdə. Mən bananlı puding tozunu seçdim bu dəfə. Fərqli pudinglərdən də hazırlaya biləcəyiniz bir maraqlı bir peçeniya resepti olacaq. İkinci resept isə uşaqların, böyüklərin, hamınızın, belə deyim, sevəcəyi. Buradan artıq aydın olur burger çörəyindən. Burger köftəsi hazırlayacağıq və bu köftənin bir növ fərqli özellikleri var ki, içərisində fərqli ingredientlər var, bəhməzi var və s. Bütün bunları efirimizin gedişatında öyrənəcəksiniz. İlk növbədə hazırlığımız başlayacaq pudingli bir peçeniya reseptindən. Hazırlanması çox sadədir, ingredient sayı çox azdır, dadı isə möhtəşəmdir. Bananlı pudingli peçeniya üçün bizə nə lazımdır? Bananı burada istifadə etmirik, yəni adın sizə xatırlada bilər ki, evdə tez banan olmalıdır hazırlamaq üçün. Xeyr, siz gedib banan pudingini hazır alırsınız tost şəklində və bunu sadə şəkildə bizə lazım olacaq duru yağ, un, qabartma tozu, vanilə də heç bir ehtiyac yoxdur. Çünki pudingin tərkibində özündə xüsusi, belə deyim, gözəl təravət verəcək peçeniyəyə hissəciklər var. Ehtiyac yoxdur ona görə. Və daha sonra bu cür peçeniyəni biraz da rəngləndirmək üçün üzərində pudra şəkəri səpib, axırda formasını efirimizin gedişatında da görəcəksiniz. Fərqli forma verib, üzərinə şokolad sosu əlavə edəcəyik. Başlayırıq hazırlıq mərhələsindən. Mənə bir mikser qabını götürürəm. Pudingi, bir paket puding var burada. Yəni standart olur. Bir paket pudingi əlavə edirəm mikser qabına. Ümumiyyətcə, bu tipli reseplər, sadə reseplər məncə həmişə can qurtarandır. Yəni, davamlı şəkildə əlimiz getməməlidir, çətin, bir neçə mərhələli vaxtımızı alacaq reseplərə. Çünki həqiqətən çox sadə, amma dadlı reseplər də çoxdur və onların hazırlanması da çox sadədir və indiki dövrdə xanımlarımızın işlədiyi, çox belə deyim, gərgin iş qrafiki olan xanımlarımız evə də zaman ayırır, mətbəxə də zaman ayırır. Ona görə onları nəzərə alıb çox sadə reseplər də paylaşmalıyıq ki, xanımlar rahatlıqla hazırlaya bilsin övladlarına, ailəsinə. Mən daha sonra pudingin üzərinə bir stəkan ölçüsündə duru yağ əlavə edəcəm. Burada ərinmiş kərə yağı da istifadə edə bilərsiniz. Sadəcə ərinmiş forması və soyulmuş formada. Mən duru yağı burada daha yaraşdırıram, çünki çox yüngül peçeniya olacaq. Və burada şəkər tozuna da ehtiyac yoxdur. Qeyd etdiyim kimi yüngül olduğundan şəkər tozu burada artıqdır. Çünki pudingin tərkibində də kifayət qədər. Bəlkə də puding çoxlarınız hazırlamışsınız. Sadə pudinglər, şokoladlı pudinglər olur, müxtəlif meyvəli pudinglər. Və o pudingi hazırlamaq üçün bizə sadəcə süd lazım olur və südlə pudingi qarışdırırsınız. Qaynayana qədər, puding dərəcəsini alana qədər bişirirsiniz. Olur sizin üçün qəşəng yayda, tez-tez məsələn hazırlaya biləcəyiniz puding. Ancaq bu puding tozunu başqa cür necə istifadə edə bilərsiniz? Bu tipli peçeniya reseplərində. Pudingin üzərinə duru yağı gəzdirdim və yaxşı-yaxşı qarışdırıram. Puding tam açılana qədər. 2 dənəli olmasın içərisi. Baxın, belə duru şəkildə açıldı. Və üzərinə 2 stəkan yarım ölçüsündə un aparır.
Bu hissədə mən belə deyim, mikserin köməkliyi ilə biraz mikserlə qarışdıracağım. Daha sonra əllə yoğurmaya keçəcəm. Bəzən mənə deyirlər ki, niyə əllə yoğurursunuz? Mikserlər var, xəmir yoğuran və s. Mənə elə gəlir ki, müəyyən reseptlərdə bəli, razıyam. Məsələn, çörək hazırlayırsınızsa, nə bilim, burger xəmiri resepti, məsələn, bu çörəyi özünüz hazırlayırsınızsa, əlinizi yormamaq üçün mikser başlıqlı xəmir yoğuranlardan istifadə edə bilərsiniz. Ancaq belə rahat xəmir hazırlayarkən, yəni çox mürəkkəbləşdirməyə də ehtiyac yoxdur işləri. İşi nə qədər mürəkkəbləşdirsək, öz beynimizdə psixoloji cəhətdən iş bir o qədər də çətin gedir. Yəni, mən bununla həmişə razıyam. Və yaxud da mən, məsələn, indi hazırlayacağım, tutaq ki, burger köftəsi ilk dəfə tanış oluram reseptlə, məsələn, evdə hazırlayıram. Bu reseptdə mən nə qədər çətin baxsam, mürəkkəb baxsam, artıq beyin onu qəbul edəcək və nəticədə də onun hazırlanması nə mənə əyləncəli gələcək, nə nəticə məni xoşbəxt edəcək. Ona görə işi çox mürəkkəbləşdirməyə, sadə şəkildə nə qədər baxsa, bir o qədər bizim faydamızadır. 2 stəkan yarım un aparır, sadəcə 1 stəkan əlavə edəcəm və qarışdıracam. Daha sonra hissə isə 1 stəkan əlavə edirəm. Üzərinə isə qabartma tozu. Bu qədər sadə. İndi mikserlə yaxşı-yaxşı qarışdırıram. İlk növbədə mikserin aşağı sürətinə bütün reseplərdə olduğu kimi, daha sonra yüksək dərəcədə sürətlə çırpırıq. Çünki un belə toz halına gəlməsin. Bir stəkanla, daha sonra ikinci stəkan əlavə edirəm. Belə, artıq əllə yoğurmaya başlaya bilərəm. Bu arada, evdə puding yoxdursa, yəni fikirləşirsiniz ki, yox, mən hazır puding almıram və yaxud da tapmadım, bananlı peçeni necə hazırlayım, o zaman sadə şəkildə bananı blend edirsiniz, əzirsiniz, üzərinə bir az şəkər, yarım stəkan şəkər əlavə edirsiniz və bir yumurta əlavə edib davam edirsiniz prosedura. Burada bananlı puding olduğu üçün istifadə etmirəm, ancaq onu, yəni pudingi bu formada da əvəzləyə bilərsiniz. Sadəcə şəkərini çox bol etməyin, çünki banan da əlavə edəcəyimiz üçün, yəni ikinci bir alternativ variantda banan da əlavə edəcəyimiz üçün çox ağır şəkərli ola bilər. Üzərində sonra pudra şəkəri, şokolad sosu, dolu-dolu şəkər olmasın ki, bizi də yeyərkən incitməsin. İndi əllə yoğurmağa başlayıram. Biraz ovulan xəmir olacaq, yəni pudingin təsirindən. Ancaq onu əlinizlə kipləşdirə bilərsiniz. Forma verərkən də rahat olacaq, yəni əlinizlə forma verəcəksiniz. Heç bir problemi olmayacaq. Qarşıdan bayram tətilləri gələcək. Mən inanıram ki, bəzi xanımlar, məsələn, işdən, gücdən, zaman tapmır mətbəxtə nəsə reseplər sınamağa, hazırlamağa fikirləşirlər ki, yəni işdən gəlirlər, başa düşürəm, yorğun olurlar, hazırlamaq çətin olur. Amma bayram tətillərində zamanı dəyərləndirmək olur, yəni mətbəx sevənlər üçün qeyd edirəm. Və ona görə də resept axtarışında olanlar efirimizi qaçırmasın. Efirimizin digər reseplərini, digər günlərdə olan reseptləri bizim YouTube kanalına daxil olub, başlıqları oxuyaraq oradan keçid eləyib bütün reseptləri izləyə bilərsiniz və yaxud da mənim şəxsi Instagram səhifəmdən, mətbəx səhifəmdən Zuli Altdan Xətt Kitchen orada daxil olub, fərqli, başqa reseptlərdə də baxa bilərsiniz. Mən maksimum çalışmışam indiyənə kimi sadə reseptlər paylaşım, mürəkkəb reseptlərə çox üstünlük vermirəm. Olur bəzən paylaşıram, çünki mən də bir ana olduğum üçün bilirəm, uşaqla həqiqətən çətin olur hər şeyə zaman çatdırmaq, çünki həyatımız təkcə mətbəxdən ibarət deyil. Hər bir yerə paylanmalıyıq. Biz xanımların işi çox çətindir ona görə. Sözümün canı, asan reseplər həmişə ən yaxşısıdır, ən gözəlidir. Asan, dadlı, fərqli.
Deməli, peçeniyədən, baxın, bir qoz boyda biraz da azaldıram. Hissəcik ayırıram əlimlə. Top şəklinə belə gətirirəm. Sonuncu peçeniyəmizi də yuvarlaq formaya gətirib yerləşdirirəm soba qabına və əlimi yub davam edirəm forma vermək üçün. Daha sonra peçeniyənin görkəmini biraz da qəşəng etmək üçün evdə hamımızın evində olan belə bir taxta qaşığın ən alt hissəsi, burası yuvarlaqdırsa əgər, yəni iti formada deyilsə, yuvarlaq formalı qaşığı peçeniyənin düz mərkəzinə, baxın, bu formada bu parçalandı. Biraz yüngül formada etmək lazımdır ki, parçalanmasın. Formada belə yuvalar açırıq şokolad sousu üçün. Birbaşa əlavə edəndə tez çatlayır. Məsələn, birincidə mən eyni səhv elə bir səhv elədim. Birbaşa əlavə edəndə xəmir çatlayır. Ona görə yavaş-yavaş sağa-sola fırladaraq bu formada görürsünüz necə sərgəli alındı. Baxın, yaxından çəkiliş edə biləriksə əla olar. Belə. Belə gördünüz? Çox sadə. Bu tək bu peçeniyə yox, elə bu üsulu çoxlu fərqli peçeniyələrdə edə bilərsiniz. Məsələn, mərkəzinə cem yerləşdirə bilərsiniz. Və yaxud da, nə bilim, müxtəlif meyvə sosları da olar. Bu qədər. Peçeniyələri, baxın, bu formada olur. Göndəririk 180 dərəcəlik öncədən qızdırdığımız sobaya. Təxminən üzərləri biraz qızarana qədər çox bişməyəcəklər. 15 dəqiqəyə hazır olacaqlar. Yenə də sobanıza görə nəzarət edin. Bəlkə sizdə sobanın istiliyi daha yüksəkdir, paylanması daha fərqlidir. Ona görə nəzarət etsəniz, əlbəttə daha uğurlu bir resept sonlu alınacaq. Peçeniyələrimiz bişənə qədər mən istəyirəm burada üzərinə şokolad sousunu hazırlayım. Bunun üçün yarım paket qaymaq istifadə edəcəm və bir paket şokoladın təxminən 1/3-ünü əlavə edəcəm. Çox olmayacaq, sadəcə biraz peçeniyəni rəngləndirmək üçün. Və yaxud da şokoladı burada buxarda da əridə bilərsiniz, o da olar. Heç bir fərqi yoxdur. İkisini birlikdə yaxşı-yaxşı əriyib. Sos alma gələnə qədər qarışdırırıq. Belə artıq qazı söndürə bilərəm, çünki qaymaq tam qızıb. İndi şokolad içində tam əriyənə qədər yaxşı-yaxşı qarışdırıram. Ta ki, sous halına gələcək. Belə artıq hazırdır. Şokoladı bura yerləşdirim və peçeniyənin mərkəzinə yerləşdirmək üçün kiçik bir qaşıqla, çay qaşığına da qoya bilərsiniz və yaxud da krem torbasına da əlavə edə bilərsiniz. Mən istəyirəm peçeniyənin vəziyyətinə baxım. Məncə artıq hazırdır. Peçeniyələrimizi götürə bilərəm. Peçeniyələr artıq bişib. Mən bu arada peçeniyəni nəzarətsiz qoyub temperaturu endirməmişəm aşağı. Ona görə təxminən 5-6 dəqiqə 200 dərəcədə oldu, amma bu səhvi etməyin, 200 dərəcə yox, 180 dərəcə, 170 dərəcə kifayətdir bu peçeniyə üçün. Mən indi bu isti-istidir, istəmirəm
çox parçalayım. Çünki isti-isti ovula bilər. Üzərinə biraz pudra şəkəri və şokolad sosu əlavə edəcəyik. Pudra şəkərini isti-isti üstünə gəzdirək. İndi mərkəzə kiçik bir çay qaşığının köməkliyinə və yaxud da krem torbasını da əlavə edə bilərəm. Daha sərgəli olması üçün krem torbasını əlavə edim. Sosu və hər birini mərkəzinə yerləşdirək. Formada hamısını mərkəzinə beləcə. Biraz da bəzəyim deyirsinizsə, qoz ləpəsi kənarlarına 1-2 hissəyə ayrılmış əlavə edə bilərsiniz. Beləcə şokolad sosunu sərgəli şəkildə yerləşdirdim. Baxın, görürsünüz, bu torba ilə daha sərgəli olur. Qaşıqla etsəz daha çətin olacaqdı proses. Ona görə belə həm işləmək zövqlüdür, ortaya çıxan iş daha qəşəngdir. Bu formada. Peçenyələrimiz mən istəyirəm, istisi çıxdıqdan sonra biraz şokolad sosu mərkəzdə yerini alsın, yaxşı-yaxşı özünü tutsun, daha sonra boş qaba yerləşdirim, bunları kənara yerləşdirim mən. Birinci reseptimizi gördüyünüz kimi çox sadə, yəni ilk efir müddətində, yəni reklama qədər olan müddətdə mən artıq bütün peçenyələri hazır elədim, üzərini də bəzədik, şokolad sosunu da hazır elədik. Bu qədər sadə reseptdir. Əminəm ki, siz də tezliklə sınaqdan keçirəcəksiniz, bəyənəcəksiniz və bəyənsəniz əlbəttə ki, bizə fikrinizi bildirməyi də unutmayın. Bu peçenyələr burada soysun, daha sonra mən servis boşqabına yerləşdirəcəm. O vaxta qədər isə mən buraları səliqəyə salım, çünki reklamlardan sonra biz burada burger köftəsi hazırlayacaq. Bütün anaların tez-tez hazırlamaq istədiyi, övladlarının sevdiyi bir resept olacaq. Gözünüz bizdə olsun, efirimizin ikinci hissəsini qaçırmayın. Reklamlardan sonra sizi burada gözləyəcəm. Reklamlardan qayıtdıq, qaldığımız yerdən davam edirik. Bu arada fasilədə bizim peçenyələrimiz artıq soyudu. Mən onları servis boşqabına yerləşdirdim. Görüntüsü görün necə gözəl görsənir. Biraz da soymalıdır ki, daha sonra nuş edək. Tam soyduqdan sonra daha dadlı olacaq. Çünki üzərində olan şokolad sosunu da hazırlayıb, efir müddəti nəzər alaraq tez əlavə etdim ki, formasını tez tutsun peçenyənin. Ona görə biraz soyduqdan sonra çayınızın yanında çox ləzzətli bir peçenyə resepti olacaq. Bananın artıq aroması belə hiss olunur sırf pudinginə görə. Belə, birinci reseptimiz yekunlaşdırdıq uğurlu şəkildə. Efirimizi yeni qoşulanları yenidən salamlayıram və ikinci reseptə keçirik. İkinci sizin üçün hazırlayacağım resept burger köftəsi olacaq. Burger köftəsi tez bazar uşaqlarınız üçün tez köftə hazırlayım, çörəyin arasına yerləşdirim, məktəbə qoyum, nə bilim, pikniqə gedirik, tez lazım olur. Fərqli formada
1-2 ingredienti fərqli olmaqla digər əlbəttə ki burger, daha doğrusu köftə reseptindən bənziyir. Ancaq bu burger köftəsinin özelliklerinden biri tərkibində bəhməzin olmağıdır və xardalın olmağıdır. Bu iki ingredienti işlətsəniz burger köftəsi daha sulu, daha nəmli olacaq və dadının da fərqini digər köftələrdən çox rahatlıqla hiss edə biləcəksiniz. Çox dadlı olur, əminliklə hazırlaya bilərsiniz. Hazırlanması isə çox rahatdır, çox sadədir. Bizim üçün nələr lazımdır? Məndə burada təxminən 250 qram, təxminən 2-3 köftə üçün nəzərdə tutulmuş mal əti qıyması var. Daha sonra soğan lazımdır, ancaq soğanı köftənin içərisində istifadə etməyəcəm. Burger çörəyin üzərinə soğanı sadəcə halqa şəklində karamelizə eləyib əlavə edəcəm. Onun üçün bizə burada bir ədəd soğan lazımdır. Köftənin içərisində daha sonra mənə bir yemək qaşığı suxari çörək qırıntısı lazımdır. Marketlərdən də tapa bilərsiniz və yaxud da özünüz də evdə çörəyinizi sobada qurudub, daha sonra üyüdülmüş şəkildə suxari əldə edə bilərsiniz. Çünki bəzən deyirlər, özümüz hazırlaya bilmərikmi, necə hazırlayırsınız? Çox sadədir, yəni çörək marketdən də tapmaq olar, evdən də hazır çörəklərinizi qurudub, tam quruduqdan sonra üyüdə bilərsiniz. Digər ingredient isə bizə lazım olan bir ədəd yumurta lazım olacaq köftənin içərisinə. Burgeri hazırlayarkən Holland pendiri lazım olacaq, hansı ki mən onu köftəyə üzərinə əlavə edəcəm bişdikdən sonra. Pomidor, biber öz yerində, köftənin içərisinə bir yemək qaşığı xardal, daha doğrusu bəhməz lazım olacaq və bir çay qaşığı ölçüsündə xardal lazımdır. Xardal isə burada zövqə görə də əslində istifadə etməsəz də olar. Buradakı əsas parça, star parça burgerin bəhməzindədir. Yəni bəhməz istifadə eləsəniz, o fərqi hiss edəcəksiniz. Belə, mən başlayıram. Daha sonra unutmamış qeyd edeyim, burger hazırlayarkən bu zövqə görə də əlbəttə ki, içərisində nələr, yəni təbii xiyar, turşu xiyar, mən turşu xiyarı istifadə edəcəm, burgerə daha çox yaraşdırdığım turşu xiyardır, içərisində karamelizə soğandan çox qəşəng gedir, biraz mayonez istifadə edəcəm, Holland pendiri, pomidor, biber, digərləri isə artıq sizin istəyinizdən asılıdır, yəni burgerin içərisində hətta yumurtanı belə pişirib, müxtəlif formalarda xatırlayırsınız, efirdə paylaşmışdım. Yumurtanı belə əlavə edə bilərsiniz. Bu da sizin istəyinizdən, zövqünüzdən asılıdır əlbəttə ki. Mən keçirəm hazırlanma prosesinə. İlk növbədə mənə tava lazımdır ki, qaz üzərində köftəni qızardacam. Köftənin hazırlığı mərhələsində kiçik bir qab götürürəm ki, məndə yoğurmaq üçün lazım olacaq. Və əlcəyimi geyinirəm, çünki burada bu mərhələdə köftəni yaxşı-yaxşı əllə yoğuracaqsınız ki, bütün dadlar o bəhməz, xardal ətə yaxşı-yaxşı keçsin. Bu arada mən bu reseptdə burger çörəyindən istifadə edəcəm, belə hazır formada tapa bilərsiniz. Və yaxud da istəyirsiniz, evdə özünüzdə rahatlıqla burger çörəyi də hazırlaya bilərsiniz. O da çox sadədir. Bir gün onu da hazırlaya bilərəm. Sadəcə efir müddətini nəzər alaraq bugün hazır çörəkdən istifadə edəcəm. Siz sadə çörək resepti ilə də ölçüm olaraq kiçik kündələr əldə edib, üzərində küncü səpib sobada bişirə bilərsiniz. Çörək reseptinə də ideal formada alınır. Mən burada mal ətini əlavə edirəm bir qaba. Üzərinə bir xörək qaşığı bəhməz. Burada üzüm bəhməzi, dud bəhməzi fərqi yoxdur. Üzüm bəhməzi olsa daha yaxşı olar istifadə etsəz. Bir xörək qaşığı bəhməz. Bir çay qaşığı. Xardal. Daha sonra bir ədəd yumurta. Duz, istiot, hansı ədviyyat istəyirsiniz öz yerində. Məncə burada duz kifayətdir. Və bir xörək qaşığı suxari lazımdır. İndi köftəni əlimlə yaxşı-yaxşı
xardalını, bəhməzini tam şəkildə yayana qədər yoğururam. Burger köftəsi üçün xüsusi avadanlıq olur, dəmir başlıq. Köftəni onun içərisində yerləşdirib, çünki burger köftəsi çox bəzi, yəni çoxluq olaraq qalın olmur. Elə başlıqlar o, dəmir başlıqlar olur. Əti onun içərisinə yerləşdirirsiniz, qəlibin formasını alır. Daha sonra rahat formada tavada qızardırsınız. Və hansı tavada? Əslində ızqara tava olsa daha yaxşı olar ki, bu köftə üzərində o bişirilmə izləri qalanda çox qəşəng görünür. Ancaq belə baxanda fərqi yoxdur, çörəyin arasında qalacaq. Ona görə adi tavada da rahat-rahat hazırlaya bilərsiniz. Əlimizdə olanları dəyərləndirək. Onlarla işləməyi bacaraq kifayətdir. Və ətin üzərinə birazca da qırmızı biber. İndi bu ətin mən birbaşa bişirməyəcəm. İstəyirəm, bu birazca burada gözləsin. Mən o vaxta qədər digər işlərimizi burada görək. Məsələn, soğanı halqa şəklində biraz karamelizə eləyim. Ona görə ətin burada birazca gözləməsi bizim xeyrimizə olacaq, daha dadlı olması üçün. Aşağıda yerləşdirim bura. Üzərini bağlayıb birazca soyuducuda da gözlədə bilərsiniz. O zaman ətə əlavə elədiyimiz ədviyyatlar rahat şəkildə ətə oturacaq. Və qeyd etdiyim kimi soğanı mən ətin içərisində istifadə etmirəm. Soğanı burada halqa şəklində çox nazik də olmamaq şərti ilə belə doğrayıram. Və tavada normalda soğanı biraz karamelizə edəndə bal əlavə edirlər. Mən amma ancaq yağda ilə qızartmağı seçəcəm. Bütün ağız dadlarına uyğun olsun deyə. Qazın dərəcəsini artırıram. Yağ tam qızır. Qızdırdıqdan sonra temperatur yenidən azaldı. Soğanı əlavə edirəm. Qızarana qədər soğanı rahat-rahat duz əlavə etməyi də unutmuruq. Hər halqaya biraz duz. Soğanlar yaxşı-yaxşı karamelizə olundu, qızartdım, öldülər. Çünki üzərinə qəşəng də duz da səpmişəm. İndi bunları kənara yerləşdirirəm. Çünki artıq işim bitdi bunlarla. Birazdan hazırlıq mərhələsində istifadə edəcəm. Və belə, indi isə elə bu tavadaca köftələrin hazırlanmasına başlayıram. Kotlet formasında yox, daha dairəvi formada. Etsəniz, burger çörəyinə uyğun formada görüntü olaraq daha qəşəng olacaq. Burada bu köftələri hazırlayarkən, məsələn, bugün hazırlamışsınız, biraz ölçü çox götürmüşsünüz. Ancaq isti-isti qızardıb yemək istəyirsiniz. Ona görə qəti qorxusu yoxdur. Qəşəng köftəyə forma verdikdən sonra onu streçlə üzərini örtürsünüz. Daha sonra bir qaba yerləşdirirsiniz, qapağı olan və yerləşdirirsiniz dondurucuya. Ürəyiniz istəyən vaxt hazır köftəni, yəni formasını artıq verdiyiniz köftəni qəşəng atırsınız qızğın yağa
Pişirirsiniz, qızardırsınız, olur sizin üçün qəşəng burger köftəsi. Tavaya birazca duru yağ əlavə edirəm. Və köftədən bir dolu yemək qaşığı, yəni çörəyin ölçüsünü nəzərə alaraq. Birazca qalın etsəniz, bu ölçüdən daha çox köftə daha az alınacaq. Mən təxminən 4 ədəd köftə almağı planlayıram. Bunu əslində əlcəksiz etsəz daha rahat olacaq sizə. Burgeri tərs üzünə çevirməyə tələsmirik. Tam qızardıqdan sonra digər üzünə çevirəcəm. Yaxşı-yaxşı pişsin içərisi. Bu artıq qızarıb. Qazın dərəcəsini də azaldım. Mən burger köftəsində Holland pendirini köftənin üzərinə, eləcə tavanın üzərində verirəm. Nazik dilimlər şəklində pendirdən doğrayıram. Çox yağ tökmürəm gördüyünüz kimi, ehtiyac yoxdur. Az yağda aşağı Tam aşağıda yox, orta dərəcəli qazda. Yaxşı-yaxşı, içi tam bişərənə qədər yavaş-yavaş qızaracaqlar. Bir dəfəlik çox yüksək ateşdə bişirsəz köftə quruya bilər. Mən amma istəyirəm nəmli bir köftə olsun, nəmliyi qalsın. Köftələr tam qızardıqdan sonra, baxıram, hər iki tərəfi yaxşı-yaxşı qızarıb. Və burada kiçik-kiçik doğradığım Holland pendirini Köftənin üzərinə əlavə edirəm hər birini. Və tavanın qapağını bağlayıram ki, Holland pendiri yaxşı-yaxşı orada köftənin üzərində ərisin. Mən istəyirəm burada köftələr tam hazır olana qədər vaxt itirməyim. İstifadə edəcəyim burger üçün pendiri, burada turşu xiyar var, onu doğramaq istəyirəm. Və çörəyin üst hissəsini, burger çörəyin üst hissəsini elə tavadaca istəyirəm nəmini çəksin. Tavanın altını söndürdüm, biraz da belə qalsın və pomidor dilimləri istifadə edəcəm. Daha
Daha sonra mənə lazımdır mayonez, biraz da biber. Çox az biber istəyirəm, sadəcə içində biraz xırçıltısı olsun. O effekti hiss edeyim. Və kaha. Burada birinci iş, bir ədəd boş qap götürüm mən. Burgerin alt hissəsini yaxşı-yaxşı mayonez əlavə edirəm. Siz istəsəniz keçup da istifadə edə bilərsiniz. İndi mən çörəyi yerləşdirirəm kənara. Burger ətini pendiri ərimiş formada soğanla birlikdə yerləşdirirəm çörəyin arasına. Çox nəmlidir, yumuşaqdır, pambıq kimi. Hər birinin üzərinə bir dilim pomidor, kənarlara turşu xiyar. Bu qədər əlimi təmizləyim və çörəyin üst hissəsini də yerləşdirirəm burgerin. Bu formada içərisi nəmli, burger əti qəşəng qalın, əsl burgerə yaraşan bir köftə hazırladıq. Yanını isə istədiyiniz ərzaqlarla, mən bu arada biberi unutmuşam, biberin halqalarını da istəyirəm kənardan əlavə edeyim. Biber olmasa da olar, mən biberi sadəcə sevdiyim üçün istifadə edirəm. Demək olar ki, çox reçeptə. Burgerlərimiz də hazırdır. Mən də istəyirəm bir bıçaqla burgeri mərkəzdən iki hissəyə ayırım və burgerin o köftəsini, nəmliyini rahat-rahat buradan aydın görək. Baxın. Gör necə gözəldir. İçərisi pendiri bol, yaxından istəyirəm çəkilsin. Pendiri ərimiş, karamelizə soğanı, əti yerində. Dadlı bir, qəşəng də içərisi bişib, burger köftəsi hazırladıq. Bəhməzin də hətta, belə deyərdim, o aroması hiss olunur köftədə. İnanıram ki, tezliklə bu burgeri evdə sınaqdan keçirəcəksiniz, hazırlayacaqsınız. Yəni, həmişə burger yemək üçün restorana getməyə ehtiyac yoxdur. Elə evdəcə, rahatca özünüz hazırlaya bilərsiniz bu reseplə. İngredientlər isə çox sadədir, hamımızın evində olan, bəhməz də inanıram ki, hər kəsin evində var. İstifadə eləsəniz, peşman olmarsınız. Burger köftəsini bu üsulla hazırlayanlar həqiqətən çox bəyənir. Bu, çox məşhur bir resept əslində, yəni internetdə çox xanımların sınaqdan keçirdiyi reseptdir. Mən də burada paylaşdım ki, bilməyənlər üçün hazırlasın evdə, məmnun qalsın reseptdən. Daha sonra isə bugün hazırladığımız ikinci reseptimiz çox sadə şəkildə marketlərdə satılan bananlı pudingdən sadəcə duru yağ, bananlı puding, qabartma tozu və undan hazırladığımız peçeniyələrimiz. Bu da ovulan bir peçeniyədir. Üzərinə şokolad sosu hazırladıq. İstəyirəm göstərim sizə
Bu oğlan peçeni olduğu için bunu bölmek istemiyorum. Bir bıçağın kömekliğiyle kesip dadına bakacağım. Formada. Gördüğünüz gibi içerisi geçen pişib. Ağızda oğlan peçeniyeni kim sevirsə bu rahat peçeniyeni evde sınaqdan keçirsin. Çayımızı da içdi. Çayınızın yanında bu bananlı puzikle hazırlayabileceğiniz hakikaten mühteşem bir reseptdir. Ağızda oğlan reseptlerden de onu da qeyd edeyim. Yani yumuşak, üstü xırçıltılı, içerisi yumuşak olan reseptlerden değil. Onu qeyd edeyim ki, yani hazırlamamışdan önce haberdar olasınız. Belə, bugünkü reseptlerimizi de size təqdim etdim. Ümidvaram ki, bugün de bizi sevə-sevə izlediniz, faydalandınız, sizin için yararlı bir efirimiz oldu. Biz sabah yine eyni saatte burada görüşeceğiz sizinle. Lakin bugünkü efirimizi kaçıranlar YouTube'a keçid eləsin, bizim efirimizi izləsin. Elə efirden dərhal sonraca biz efiri YouTube kanalına yerleştiririk ki, siz oradan rahat rahat reseptleri, kaçırdığımız yerleri bir daha izləyəsiniz. Mənim isə yəni bir mətbəx blogger olarak Instagram səhifəmdən Zuli Altdan Xətt Kitchen oradan izləyə bilərsiniz. Maraqlıdırsa keçid eləyib səhifəmə baxa bilərsiniz, digər reseptlərlə də tanış ola bilərsiniz. Bu qədər, bugünkü efirimiz artıq sonuna gəldik. Hər birinizə xoş istirahətlər, xoş gün arzu edirəm. Sabah yenə eyni saatte burada gözləyəcəm sizi. Sağ olun, salamat qalın, özünüzə yaxşı baxın.